44 gün. Düşmən zənn edirdi ki, artıq Azərbaycan ordusu Zəngilana hücuma hazırlaşır, amma onu yaddan çıxartmışdı ki, biz artıq Ohanyan səddini yarıb Zəngilan şəhərində yerləşmişik. Bu səbəbdən düşmən üzərimizə 4 maşın qüvvə göndərdi. 4 maşın qüvvəni biz 2 maşını məhv elədik. Qalan 2 maşında olan şəxsiyyə düşüb Zəngilan şəhərin mərkəzinə parçalanaraq gizlənməyə çalışdı. Həmin gizlənən ərazidə biz 16 nəfəri quyudan çıxarmışıq, əsir olaraq götürmüşük. Bundan əlavə olaraq əsir düşmək istəməyənin yerinizə məhv etmişik. Bu zaman yuxarı komandanlığımıza məruz edib bildirmişik ki, artıq Zəngilan şəhəri tamamilə düşmən işğalından azad oldu və burada birdən də olsun mənfur düşmən yoxdur. Unudulmayan 44 gün.